Tərəzi bürcünün xüsusiyyətləri. Tərəzi bürcü bürclərdən daha zərif və kübardır. Onlar adətən siyasəti və nizamı təmsil edirlər. Tərəzi bürcü gözəllik və sevgi ilə doludur. Tərəzilər tam bir evlilik insanlarıdır. Onlar kobud olmaqdan son dərəcə nifrət edirlər. Gözəllik və estetik hissləri inkişaf etmiş insanlardılar. Uyğunluq onlar üçün çox önəmlidir. Bunu həyatlarının hər sahəsində axtarırlar. Son dərəcə zəkalı, özündən gözləməyən qədər saf və təmiz qəlbidirlər. Bu səbəbdən də çox asanlıqla aldana bilirlər. Tərəzilər çox yaxşı dinləyicidirlər. Tələskənlikdən xoşlanmırlar. Nadirən tələskən davranırlar. Onların ən böyük məqsədi nizamı bərpa etməkdir. Özləri də son dərəcə sabit insanlar olsalar da, bəzən insanların əsəblərini poza bilirlər. Özlərindən heç gözləmədiyi halda davakarlıq göstərə bilirlər. Son dərəcə inatçıl insanlardılar. Üzüldükdə bunu çox dərin hiss edirlər. Bu bürcün qadını son dərəcə gözəl, kişiləri isə son dərəcə yaraşıqlıdır. Üzlərindən yumşaq və təsirli təbəssüm heç bir zaman əskik olmur. Qaraqabaq və sərt görkəmli tərəzi insanı ilə rastlaşmaq olduqca çətindir. İnsan əsəbləşməzlər və əsəblər də çox tez keçər. Həm son dərəcə həssas, həm də son dərəcə əyləncəli insanlardır. Ağlamağı sevən, asanlıqla gözyaşı tökən bir çox tərəzi bürcünün insanları var. Ancaq bir anda hər şey dəyişir və əylənməyə başlayırlar. Hər şeyi geridə qoyub şən bir insan olurlar. Gülməyi, güldürməyi sevirlər. Yaxşılıqdan, kübarlıqdan, inadkarlıqdan var olmuşdur. Onlar boyun əyməyin nə olduğunu bilməzlər. Tərəzilər yaşanan hər mübahisələrdə ədalətli olan tərəf olacaqlar. Hər şeyi məntiq çərçivəsində həll etməyi sevirlər. Ancaq mübahisə zamanı bir tərəzi ən mülayim insanı belə özündən çıxara bilər. Onlar gözəl olan hər şeyə heyranlıq duyur və bu heyranlıq gəlib keçici deyildir. Bu heyranlıq bəzən ömür boyu davam edə bilər. Kübar və zərif olan şeylərə qarşı düşkünlükləri vardır. Gözlərinə gözəl görünən hər şeyə dəyər verirlər. Tərəzi bürcü olduqca romantik bir bürcdür. Onlar həyatlarının hər sahəsində romantizm axtarırlar. Romantizmdən uzaq bir tərəzi insanı ilə qarşılaşmaq az qala qeyri-mümkündür. Bürclərlə bağlı bütün xəbərləri izləmək üçün kanalımıza abunə olmağı unutmayın.